Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Tanınmış jurnalist Türkan Məmmədli ötən gün intihar edən həyat yoldaşı Orxan Məmmədli ilə bağlı yayılan xəbərlərə münasibət bildirib. O, bu barədə şəxsi Instagram hesabında paylaşım edib. Faciəmdən reyting tutanlara haqqımı həlal etmirəm. Orxanı sevib ailə qurmuşam. Gözəl aləm olsun deyə daima çabalamışam. İki gözəl oğlumuz var. Rəsmən boşanmamışdıq. Onun vəfatı mənə çox ağır gəlir. İnsanlığınız olsun. Qoyun dərdini çəkim. Dünyam uçub. Siz şərbohtan reyting hayındasınız. Orxanın ruhunu incitməyin. Türkan Məmmədli yazıb. Allah rəhmət eləsin.